Azərbaycan ordusunun şəhid olan hərbiçisi Dimitri Sonsevlin vida mərasimi başa çatıb. Şəhidimiz 2-ci təxri xiyabanda dəfn ediləcək. Şəhidin bacısı oğlu Anar Süleymanov bildirib ki, dayısı sentyabrda könüllü şəkildə döyüşlərə gedib. Təhsilini Azərbaycan Dövlət Neft və Sənaye Üniversitetində alıb. Magistraturanı qırmızı diplomla bitirib. Vətənpərvər insan idi. Hətta koronavirusla mübarizə dövründə təbibdə könüllü kimi çalışırdı deyə şəhidin bacısı oğlu qeyd edib. Şəhidin bacısı Yulia Sonçeva isə bildirib ki, cəbhəyə getmək onun arzusu idi. Biz onunla fəxr edirdik. Bizim baş ucalığımızdır. Hər zaman çox məsuliyyətli və gözəl insan idi. İşğal olunmuş torpaqlarımızın azaldığı uğrunda döyüşlərdə şəhid olmuş hərbi qulluqçumuz Dimitri Sonsevlə vida mərasimi yaşadığı binanın önündə keçirilir. Vida mərasimində dövlət qurumlarının rəsmiləri, Milli Məclisin deputatları, ictimaiyyət nümayəndələri və silahlı insanlar iştirak edir.